Ekosistem anlayışına elime ilk defa İngiliz botaniki Arthur George Tinsley dahil etmiştir. Onun fikrine göre ekosistem yer sathinde esas tabiat vahididir ve ekosistem için tekçe canlılar arasında değil, onun canlı ve cansız hisseleri arasında müxtəlif karakterli maddeler mübadiləsinin olması səciyyəvidir. Ekosistem, organizmler ve onların yaşadığı mühitin cansız komponentlerinin elə cəmidir ki, məhz onların karşılıklı təsirindən produsentler, konsumentler ve redusentlerin iştirakı ilə az veya çok derecede tam biotik maddeler dövranı baş verir. Müasir ekoloji edebiyatta yerüstü ve su ekosistemlerini fərqlendirirler. Abiotik mühüm olan biotop öz daxilinde yayılmış növler grubu biosinozla birlikte elementar ekosistemi təşkil edir. Biotop qeyri-üzvü cansız mühittir, lakin o, onun daxilinde yaşayan növlerin hayat fəaliyyetiyle değiştirilebilir. Tərkibləri tamam müxtəlif növlərdən təşkil olunmasına baxmayaraq, yerüstü və su ekosistemlərinin fəaliyyət mexanizmi eyni cürdür. Ekosistemlərdə qida və enerji əlaqələrinin istiqamətləri aşağıdakı sxem üzrə baş verir. Ekosistemlərə daxil olan təbii qruplar müxtəlif saylı növlərdən təşkil oluna bilər. Ayrı-ayrı ekosistemlərdə növ müxtəlifliyi zəngin və kasıb olmaqla iki yerə bölünür. Zəngin ekosistemlərə tropik meşeler, mercan rifleri, arit rayonlarının çay vadileri dahildir. Kasıp ekosistemlere Arktika sehrası, susuz sehralar, şimal tundrası, çirkilenmiş su hövzeleri, su basmış biosinozlar dahildir. Meşede ağaclar ekosistemin yukarı yarusunu emele getirir. İkinci yarus yukarı yarusun ağaclarının cavan ferdlerinden ve ölçüleri küçük olan başka növlerin yaşlı ferdlerinden teşkil olunmuştur. Bu növlər adətən yuxarı yarusun səviyyəsinə çata bilmir. Üçüncü yarus kollar, dördüncü yarus otlardır. Torpaq üstündəki mamırlar bitkilərin daha bir yarusunu təşkil edə bilər. Heyvanlar biosinozda müxtəlif yüksəklik səviyyələrini tutur. Balıqlar, suda quruda yaşayanların sürfələri, kömçə quyruqlar, cücü və başqa buğum ayaqlılar, moluskalar və soxulcanlar öz sığınacaq və qidasını məhz kök salan bitkilər arasında tapır. Gölün açıq sahəsində işığa ehtiyacı olan sərbəst üzən bitkilər və zəngin oksigen tələb edən heyvanlar, bir çox balıqlar və xırda buğum ayaqlılar yaşayır.